Mayın 28-nə dək Respublikaçı Alternativ Hərəkatının həbsdə olan lideri İlqar Məmmədov əfv oluna bilər. Milli Məclisin deputatı, hüquq müdafiəçisi Çingiz Qənzadə ölkə azad açıqlamasında deyib ki, İlqar Məmmədov mübahisəli məhbusdur. Onlarla bağlı Azərbaycan hökuməti ilə bağlı Avropa qurumları arasında müəyyən təklif və tövsiyələr gedir. Ancaq mən hər zaman demişəm ki, nə qədər Avropa İttifaqı və Avropa Şurası bu şəxslərin əfvini yüksək tonla Azərbaycandan tələb edəcəksə, bu mümkün olmayacaq. Amma müəyyən xahişləri hər zaman cənab prezident nəzərə alır. Ümid edirəm ki, cənab prezident hər zaman humanist olduğu kimi bu dəfə də mübahisəli məhbusun azad olunmasına şərait yaradacaq. Bu ona görə lazımdır ki, Azərbaycan Avropa İttifaqı ilə əməkdaşlıq prosesini sürətləndirib. Biz istəmirik ki, hər hansısa məhbusa görə Avropa İttifaqı ilə Azərbaycan arasında fikir ayrılığı olsun. Bu baxımdan hesab edirəm ki, cənab prezident bütün bunların hamısını dəyərləndirir və lazımi qərarlar qəbul edəcəyi gözlənilir. Deputat əfv fərmanını ən çox arzu edən şəxslərdən biri olduğunu söyləyib. Prezident yanında əfv komissiyasının iclası artıq yekunlaşıb. Ümid edirik ki, yaxın günlərdə cənab prezident növbəti dəfə əfv fərmanını imzalayacaq. Hesab edirəm ki, bu dəfə ümidlər daha çox özünü doğrultacaq. Çünki qarşıdan Azərbaycan Cümhuriyyəti 100 illik yubileyi gəlir. Bununla bağlı amnistiya aktının qəbul edilməsi barədə də müxtəlif təkliflər, fikirlər səsləndirilib. Əgər amnistiya aktı qəbul edilməsə də, o zaman əfv fərmanı veriləcək. Bu dəfə əfv fərmanına düşən insanların sayı əvvəlki illərdəkindən dəfələrlə çox olacaq. Hətta əfv olunacaq şəxslər arasında ömürlük cəza almış məhkumların da olması ehtimalı var. Biz böyük ümidlə ölkə başçısının yaxın günlərdə verəcəyi fərmanı gözləyirik, deyə o bildirib.